Başüstü sponsorlar Bizon Enerji, Hiper Gips Mesulları, Evin Az, Slippers Uşak Bezleri, Sponsorlar Lord Tumları, Fav Avtomobilleri, Teşkilatı Desteği, Kasap Döner. Bütün dikkatler senin üzerindedir. Sen əvəz edilməzsən. Sağlam həyat və yaxşı görünüş üçün lazım olan hər şey ondadır. Bizon Sugar Free. Bizon, güc məndədir. Mükəmməl təmir sizin də haqqınızdır. Hiper Gips məhsulları. Çatlamayan və möhkəm sətlər əldə etmək üçün Hiper Astar. Hamar və bəyaz sətlər əldə etmək üçün Hiper Üzlük. Astarınız möhkəm, üzünüz ağ olsun. Evin Az mənzillərin inşası ilə yanaşı, həm də onların 24 aya qədər kreditlə təmirini həyata keçirdir. Bununla bərabər Evin Az'a daxil olmaqla ölkənin dört bir yanından istənilən mənzili seçib onu əldə edə bilərsiniz. Evin Az, rahatlıq və keyfiyyətin ünvanı. Nərgiz, mətbəxdə uşaq su içir. Qoy içsin, əynindəki yaxşı bezdi, çox oturur. Slippers uşaq bezi o qədər çox maye hopturur ki, körpənizin dərisini 12 saat edək quru saxlayır. Slippers, çox hopturan uşaq bezi. Lortumlar, dənələr iri, adı təzə, dadı təzə. Dəniz dozu daxilində ağ tumlu, böyük xan tumlu, seçmə və iri tumlu lortumları. Tumların lordu. Almışdısa hamısını satmışam. Qızıl, paltar, maşın. Bir də əynimdə bu paltar qalıb. Niyə, nə olub ki? Evi təmir elətdirmək lazımdır. Bilirsən evi təmiri üçün nə qədər pul lazımdır? Hə. Ay, mənim ağlını sumkasında gəzdirən sevgilim. Ha, bu sumkadan müğayət edir. Sumka itdi, sənin ağlın getdi. Az təzə remont eləməmişdik bu evi biz. Başa düşmürsən, bezmişəm rəngdən. Təzə təmir istəyirəm, işıqlı təmirli ev istəyirəm. Ay, başa düşdüm, yaxşı, bunu istəyirsən. Bir adamla məsləhət elə də. Bu evin aza deyərdim, təmir eləyərdik, yavaş-yavaş pulunu verərdik də, gedir hər şeyi satmışsan. Ay, eləmişsən, eləmişsən, eybi yox. Satdıqların pulunu gətir. Mənim üç yaxıma gəlmiş, o buydu qızın sana vaxt almış, budur lan oğlum. Gət onların pulunu gətir. Xanımlar və canablar, qarşılayın şov biznesin patronu Fəlakət! Sizin qadınız alaram həmən, nə tərsiniz, keyfiniz əhvalınız. Əziz xanımlar, əgər rəfiqəniz sizin alış-veriş təklifinizi rədd eləyirsə, əziz kişilər, əgər sizin dostunuz gə-gədək nərd oynayaq təklifinizi rədd eləyirsə, onlardan elə də incimeyin. Çünki onların çox vacib işi var. Fəlidən doğru xəbər başlayır. Qoy veriş qutarsın, sonra nə işiniz var eləyərsiniz. Biz vaxtı uzatmadan başladıq! Bugün elə bir qonaq çağırmışam ki... Ayın xanım, salam, xoş gəlmişsiniz. Xoş gördük. Söz verəndə fırlatmayam. Fəlakət Sibelişə dəvət edəndə deyib ki, sənlə çox işim olmayacaq. İndi sözünü fırlatsa, nə edəcəksiniz? Elə onun işi gücü fırlanmaqdır. Ona pisini eləyən adamları başa düşüb, amma anlamayam. Bəli, sözünü fırlatsa, pisinizə getməyəcək. Baxır hansı sözünü. Pulu olub, amma heç vaxt ağlamayam. Fəlinin suallarından sonra gedib gizli-gizli ağlamayacaqsınız. Arada ağlayıram onsuz da, bir dəfə də Fəlinin sözünə görə ağlayaram. Nə ayam bu yan eləyirəm, qoy qonağımı çağırım. Ayam! Çağırırlar məni. Baba kişiyə bax, qarşılayıb! Ayam, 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 eşkinə düşdüm ayam. Nətərsən qurban olum, keyfin əhvalı. Yaxşısan, otur. Əlayam. Qəstən eləyirsən, belə geyinib gəlirsən. Niyə qoymursan verilişimi aparım, niyə qoymursan yaşayım, qurban olum. Sıcaq
çok sıcak. Ayan baba kişiye bak hanım. Ne ter idi? Təqdimatım hoşa geldi. Çok. Sen de hoşuma geldin. Hoşuna mı gidiyor? Beni deli ediyor. Canımsan benim. Benim senden çoktandan hoşum geldi. Bedenin bana yaz da ama sana kurban olarım. Ayan bak böyle olur ki hansısa verişe katılmışsan. Təqdimat hoşa gelmeyip özün özü təqdim eləmişsən. Olub. Hansı veriş olub, kurban olub? Zaharın efirində olub belə bir. Zahar kimdir? Zahar Kemal. Tanımıram. Aha. Mən Urivin də Urivin. Level, level. Başa düşdün, ona görə mən belə baxmıram. Bahalı. Nə tər olub? Yaxşı təqdim eləməyim. Səndən çox razıyam, amma bir şey istəmək istəyirəm səndən. Efirdə olar demək. Olar. Bir dənə kameranı saxlayın. Yox, kameranı saxlamayın. Canım, eşitmişsən sürmədə pulla. Xahiş edirəm, mən klip çəkdirəcəm, oradan çıxart verirəm. İndi, yox, indi. Ama biraz çox verdi ha. Sonra blok atmayasın mən. Yox, sən yazarsan, mən atmayacağım. Yox, onu almışsınız, o neyiniz var? Qalınlığına bilirəm ki, mən lazım olan. At bankrut eləyəsən məni, sana qurban olarak. Gizlət onu, gizlət. İndi nə istəyirsən, denə. Uşaqların maaşı qaldı, onların maaşı. Gələn ay həll eləyərik də. Mənə gələndə ağlayırsan. Gələn gedənə patxod eləyirsən. Bax, çox belə ürəyi jəbjüb adamsan, yəni təmiz adamsan da. Başa düşdün, nə təriyirsən? Bilirəm təmiz. Bundan sonra lap təmiz olacağım, nəm? Ayan baba kişiyə bax hanım, sənin adın elə addır ki, bütün dünyada sənin adına mahnılar var. Məsəl üçün Azərbaycan mahnısı vardı. O ayana, ayana dostum evlənib. Bir dənə mahnı var, türk mahnısı. Duyanlara. Duymayanlara. Soranlara. Sormayanlara. Hələ biri var, İtalyan mahnısı var. Ayan mio. Mən də birləşdirəcəm. Gözümün taqəti, nuru sənsən, ayanə. Bilirdim ki, o mənim üçün yazılır. Ağa Mirzə sənə görə deyir onu. Əlbəttə mənə görə deyir. Canım, şübhəm var. Bir az ağzına gələn. Yaxşıdır, qurban olun. Vur oraya, yaxşıdır. Mən sənin xətriyi çox istəyirəm. Biraz rasxodlu qızsan, eybi yox da, eybi yox da. Bilirəm. Nazını mən çəkərəm. Nazımı çəkən tapılar. Mənim nazımı çəkən tapılar, o da tapıldı. Səni mən bu İnstagramda da izləyirəm. Tez-tez belə gözəl mahnılar paylaşırsan, kiminsə mahnısını paylaşıb oxuyursan üstündən. Xoşuma gəlir, ürəyimdə bir iskra yaranır sənə qarşı. İndi soruşmaq istəyirəm ki, axır vaxtlar hansı mahnı səni daha çox cəlb eləyir, jüm-jüm eləyir, jüm-jüm. Mənim xoşuma gələn bizim yerli show biznesdə İlçin Cəfərovdur. O mahnını işləyəndə hətta uçub harasa getmək istəyirəm. Hansıdır o? Uçdu, xəyallar qanadı. Yox, ey, onu mahnısı deyil. Onu gecənin gündüzündən, yeryüzündən seçmiş. Ayan baba kişiyə bax hanım, müsahibə vermişsən ki, evlənmək istəyirəm, ta bəsdir. Nə məsələdir, bu darıxırsan qurban olun? Hə. Arıqan. Ayan xanım, mən sənin zövqüyü dəqiqləşdirmək üçün bir 3-4 dənə şəkil göstərəcəm. Sən onların içindən seç görüm, hansı xarakteri, hansı tipli insanlardan xoşun gəlir, mən tutacam onu. Sən mənə göstər, mən sonra fikrimi sənə deyəcəm. Ay, sor. Bax, məsəl üçün, zövqlər müxtəlifdir, Ayan xanım. İstəklər müxtəlifdir. Gör nə gözəl dedin, istəklər müxtəlifdir. Ay, sor. Nə təzdir bu? Nəyə görə? Dələ bu şəkilləri haradan tapmısan? Yox da, mən bilməliyəm də zövq. Zaqar alıb da, bu da sən də zaqar alıbsan, bu da zaqar alıb. Mən zaqar almışam, yaşı yaşıma uyğun deyil, dişi dişimə uyğun deyil. O nədir? Heç nə xoşa gəlməz də bundan. Apar tulla da, yəni belə də, hə? Tullamaq istəyirsən, tulla. Bu heç. Ola bilsin, bunu bəyəndin. Buyur, Ayan xanım, nətədir? Belə, yəni, pis deyil. Pis deyil? Hə. Nəyin bəyəndin bunun qurban olub? Biraz sənə oxşuyur, ona görə. Yaxşı söz deyil, pis söz deyil, qurban onu tutmadı. Sonrakını göstərsən. Bu qaldı fikrimdə, bu qaldı. Bu da belə yox, onu da qoy qırağa. Bunu göstərsən münasibət görə, yaxşı göstərim də qurban olub. Ay Allah! Nə tədir bu qurban olub? Nəyə pisdir bunun qurban olub? Sən dostlarındır ümumiyyətlə bunlar. Yox, ey, bunlar indi evlilik üçün mənə müraciət elədilər. Dedim ki, elə hayhu eləyim. Sən birinci göstərəndə xanımlara öz şəkilini göstər. Dərdin. Din. Mən bunları göstərirəm ki, bunlara baxıb mənə şükür eləyəsin. Daha da anasısınız. Nətər dedim, hə, qurban olub. Bu da o deyil, qurban olub. Ya, bu da o deyil. Nəyi o deyil, onu bilim. Yəni, o deyil də, yəni sən deyilsən. Maşkür də, yəni o mənada. Nə tərdi bu qurban olum? Yox, bu ümumiyyətlə yox. Nəyə görə? Çünki artıq işlətmə sroku keçib də. Heç birini bəyənmədin də, Ayan xanım? Yox. Sonra, bax, bundan sonra sənə sevgim artdı. Mən bilirəm. Amma bir dənə o iş var ki, sən Allah, mənə bir söz verdi, sən canım. Nədir, nə söz verim? Bundan
sonra ümumiyyətlə daha diqqətlə izləyəcəm səni. Məni? Ayan xanım, sən hər hərəkətini, fərli. Sağır reski beynim çönsə, fav avtomobili hədiyə eləsən, bizim həyatımızda nə dəyişir? Ayan! Sağa qurumar olun, nə oldu bu? Doğrudan verin, bax, bundan bir dənə sağa hədiyə eləyim. Oyuncağını ver, sonra gerçəyini verərsən. Biram, səndən gələn hər şey mənə qəbuldur. Sağa qurumar olun. Sənlə fikirləşmə ki, mən ancaq pulu sevirəm. Tutanmıram, məndən sui-istifadə edirsən, yoxsa nə təhrik edirsən? Yox, sən xaçlayan kişisən, niyə? Sağa qurumar, onu ver, qoyun, bıraq, şey eləyər, sonra qaytaram. Narahat olma, onu əslin verəcəm sən. Özün sürdüyündən, rəngi elə olsun. Ayan baba kişiyə bax, xanım. Mən araşdırdım ki, sənin kargo şirkətin var. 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 Səndən bir dənə xahiş eləsəm, qurban olam, bu canım mənim, bu bir-iki adam var, onları kargo eləyib apara bilərik. Kimi? Aşıq əli var, onu paketləyə bilərik. Nə qədər pul alarsan ondan görəm, ha? Orada artıq biz kuba baxmarıq da, çəkinlə, çəkinlə eləyərik. Yeri çox zəbt eləməyəcək, ağırlığı amma sambalı da. Bəs bu sevinclə kargoya vursaq pulların ikisini, onlar bir sayılır, yoxsa iki sayılır, mən bilim. Rasqoda görə deyirəm, qurbanı. Mən səndən bu söhbət eləməyim, ayıb olar. Aldığı almışam da, ayıb olar, aldığımı almışam artıq. Ay, Ayam xanım, mən səni araşdıranda gördüm ki, sənin İstanbulda da evin var. Evlərim var. Evlərim var, bu! Ma düzün denən, gedib İstanbulda o dənizin sahilində durub demisən ki, İstanbul, səni yenəcəyim İstanbul, demisən qurban olun. Demişəm. Səni yenəcəyim İstanbul. Demişəm. İstanbul səni dikdi mən. Demişəm ki, İstanbul, ya sən beni yiyeceksin, ya ben seni. Ay sol, yevşimətdə arada, başa düşdüm. Ayan xanım, bax, mənim bir sponsorum var, Evnaz. Birdən İstanbulda evi dəyişmək istəsən, təzədən təmir eləmək istəsən. Bütün rasxodlar mənim boynumadır, bax, bütün rasxodlar. Sizə quzu kəsərəm, Evnaz. Bir dənə xəbər eləyirsən, təmiz dəyişirəm, özümü salıram bankrota, qoy adım çıxsın. Mapuslarda ceza, yenə üzgün küstüm halime gözdaşı. Gətir oradan Evnazı. Sən gələn həftə verilişi bağlayası olacaq. Ala qurban olun, bu da sənin skifkan var orada. Narahat olma, nə lazım olsa problem yoxdur, həll eləyəcəm. Sən bilirsən ki, fəlakətin verilişi qalmaqallı veriliş deyil. Amma fəlakət istəyəndə oranı qaşıyır, dürtməliyir, oradan nəsə çıxardır. İndi bir dənə rublika fikirləşmişəm, qurban olun. Gedək o rublikada partladaq. Nəsə həyəcan var? Nəsə həyəcanlısın elə bir-birə. Deməli, orada tanınmış adamların şəkli var. Onların bəzisini palçıqlayacaq, bəzisinə yumurta atacaq, amma bəzisinə gül atacaq. Amma onun hamısını kim seçəcək? Təbii ki, sən. İndi bax da, qurban olun. Hazırsan? Deyirəm, palçıqlayaq, sonralar da dönüb bizi palçıqlamayacaq. Narahat olma. Ayan xanım, bax, birinci hansından başlayarsan, bax səncə. Sən bilirsən ki, mən riskli qadınam. Palçıqlamağı xoşlayırsan, bilirəm. Onda bu əlcəyi geyin, qurban olun. Mən elə palçığa saldım da ya. Palçıqla getsin. Nə, Ayan xanım, keş, keş, palçıqla qurban olun, keş. Bir dənəsin, bir dənəsin, ay, ürəklə, ürəklə. Ay Allah, ürəyimdəki adam olsun elə palçıqlıyım. Ay, çoğal. Həmiz palçıqlıyım. Həmin oranı. Hə, həmin oranı. Vay, palçıqla. Səni. Sifətinə vur, ay, sizə olsun. Hə, bu ölümmüş ki, palçıqlamaq üçün. Çoğal, keş bu tərəfə, çıxar dəlcəyi. Hə, indi görək, Ayan xanım kimi palçıqladı. Mənim nəyimə lazımdır? Dərət. Bu, Ayan qaç. Ayan qaç, qurban olum qaç. Hə, mən qaçan qız oxşayıram. Sən də kim olar bu Ayan xanım? Hə, mən heç yada eləyə bilməz. Xanımdır, bax, deyin biləsən. Yalan deyək. Hə, xanımdır, kim olar? Kim olar? Bilmirəm. Dörd ərifli xanım. Əşi, buyur, bax. Roza ürəyim deyə mənim canım. Ürəyim də ona görə palçıqlıyım. Sən yekə qızsan. Bilsəydim. Gül atardın, hə? Allah sizi bilə saldım mənə, mənim. İndi hansını atar? Pomidoru. Pomidora getsin buradan. Götür. Ürəklə, ürəyində arzu tut, at getsin. Ay, sağ qurban olaram. Baxaq görək, Ayan xanım kimə pomidor attı. Bir dəqiqə, bir dəqiqə. Meyvə tərəvəzdir, heç tad olmaz. Ayan xanım, bu xanımlardan kimlənsə münasibətin olmayanı var? Hamısı mənim ürəyimdir. Adam ürəyinə pomidor atar, qurban olum. Sevda Yahyayeva, ala. Başıma dönəm, meş namaz. Ayan xanım, indi neyin yersən, hansını atarsan? Gül. Gül. Gül ki, gül ki. Buyur. Hansına? Bura. Dəqiq. Yuxarılar. Son fikrindir. Bəlkə 10 min verim atmayasan? Ver. Umut yox, bir ışıq yox gözlərində. Ay, tərəfat eləm, qurban olma, verilişləri dolu, el eləməklərin. At görüm. Ay, sağ ol. Deməli, Ayan xanım bura gül atdı, gül. Bax bura, amma bilmir ki, kimə gül atdı, kimə. Ay, acdana da, acdana, tam rəymiş şəkildə. Ayan xanım,
Sən deyirəm belə zövqün qarışıb, qurban olum. Yalan deyil. Buna gülatdın. Qabağımda sənsən da neyin? Açım, açmayayım. Bax, denəm mafik. Açım. Görsən kimə gülatmısan. Bax, əlim irəliyir. Sən qurban olum. Orada gör, el eləmə, el eləmə. Bax, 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 bax. Öyrədim bunu, görmə aparmayacağım ki. İşim bilən başqa şeydir. Bənə. Buyur, indi qaldı orada yumurtamız, bir də qaldı limonumuz. Buyur, hansını atarsan yumurtanı? Yumurtanı, aaa, Fəri, sən məni nə vəziyyətə saldın? Qurban olum, var reyiz lazım, məqərim mən. Hansını atsan qurban olum? Bura. Aşağıdakına, buyur, buyur yumurtala geçsin. Ay, nətər ürəklə atdı, nətər ürəklə atdı. Deyən görək, bu kimə belə yumurta? Bu aləm dəydi bir-birinə. Ayan xanım, aləm dəydi bir-birinə. Ədalət şükür ol. Nətərdir? Mən nə bilim orada kim var? Bunu bilmirdin, xəbərin yox idi, amma çox ürəyin ağzında. Deyəsən, ürəyə gəlmişdi, qurban olum. Həm nəyimə lazımdır? Özün cavab verəcəksən. Buyur, qurban olum. Buyur, indi limon at. Da eləyirsiniz, eləyirsiniz, kömək eləyim sizə. Aha, açdı o. Ayşe, palçın da üstüne vur bile. İşi bilen adamsan ha, kurban oldum. Bu rubrika yaman hoşuma geldi ha. Heyecanlandırdım ama. Sağ kurban olun. Hansını atırsan? Ora. Hala. Su. Ayşe, görey. Ayan baba Kiyeva hanım kimi limonladı? Palçıqlı limondu, onu da yadına koy. Palçıqlı limon, bəli. Double, double. Ay, Fəli, başına dönüm. Belə bir tez aç görək, risk. Tabi söyleyeyim, palçığın dibində biraz qalıb. Onu da çırp bunun sifətinə. Bu ona düşür. Demək, nəymiş? Deməli, ayan həm limonladı, həm palçıqladı. Kimi? Bax bunu, baxın. Ay, cəmat, baxın. Üçlük şah verir. İndi ayan xanım, iki dənəsi qalıb. İkisindən birini seçib, onu da yumurtalayırsan, bu söhbəti burada bağlayırıq. Palçıqla, ay palçıqla. Ay, sən nə yaman imişsən, sən nə yaman imişsən. Buyur, qurban olun, buyur. Hansı? Onu. Onu, ay, buyur. Özünlə gedərsən, ha, biraz müqayyət ol. Gəsit məni, atın. Bir. İki, üç. Ay, sağ ol. Ayan, səncə bu kim olar? Elə belə bir ağlığa gəl ki, mən zodur. Kim olar bu? Ayan. Qoy görüm, kişidir, qadındır. Bir dənə baxın. Bax, kömək eləyirəm. Kişidir. Buyur. Kişi qadına nə deyər? Buyur. Namik Qaraçğurru. Bəli, bəli. Deməli, ayan, sənin bəxtindən, bir də ürəyin təmizliyindən, bax, bu adama heç nə eləmədi. Səncə bu kim olar? Qoy mən bir baxın. Ürəyi təmiz. Bax, bunu palçıqlamaq lazım idi, bax bunu. Yaraşıq, yaraşıq. Allah göstərməsin, yaraşıq. Öpürəm, keçdik verilişə. Bu gün sənə o qədər hədiyə verəcəm, o qədər hədiyə verəcəm. Sana 1000 dənə dəyişmək üçün bez verəcəm Sleepers-dən. Gör bunu kim kim eləyir. Buna bax, buna bax. Gör hansı veriliş deyirlər, bax, getdi. Gələk 95-də. Nətədir? Ayan xanım, bax, inanmaya bilərsən... Bomba kimi, nətər olacaq? Biz başqa veriliş döyürük, bax, bunun hamısı... Onu demək istəyirdim, e? Nə demək istəyirdim? Allahın da olsun. Gəl görüm bura, gəl görüm, qurban olun. Ayıb olmaz. Nice to meet you. Yox, ayıb olmaz, gəl görüm. Deyirəm, sənin verilişindən sonra cəmat baxdı ki... Mən də belə xeyriyə işləmək məşğulandı. Gedirlər nəvəli nəticəli olurlar. Mənim sponsorlarım elə belə sponsor deyil, elə belə sponsor deyil. Min nənə deyil, dəyiş deyil, dəyiş çıxar, dəyiş çıxar. Öpürəm, öpürəm, Sleepers. Bunu yığın Ayan xanımın maşınına. Sən həm müğənnisən, həm də eşitmişəm uşaq vaxtı piyanoya getmişsən də, düzdür? Getmişəm bəli. Ayso, piyanoda orkestr musiqi alətlərinin içində olur da. Hara girirsən sən, da getmə, biyabır eləmə məni. Bu dirijorlar niyə uzun pencək giyinir? Nəsə belə qız oldun elə bir, yüngül qız oldun. Yox, nəsə belə bir tərəfim quruyur elədir. Sən də bilmirsən cavabı. Mən də bilmirəm. Biraz tutdum ki, eyni ağıl var ha bizdə, qurban olun. Həmşə, ağıl var bizdə. Ayan xanım, sən maşallah, baxıram, bahalı-bahalı geyimlər, bahalı-bahalı görürəm maşınlar. O gündə müsahibəndə eşitmişəm ki, bir dənə sumkan 4700 manat qiyməti var. Manat çatmayan nədir, sumkan nədir, bunun içində isti soyuq suyu var, qurban olun. Səni kimi sevgilim dolanda aldıram. 4700 manat, mən elə bildim 10 manatlıq sumkadır, içində 4690 manat qoymuşsan, sonra dedilər, yox, öz qiyməti. Yox, öz qiyməti odur. 4700 manat. 4700. Onu verə bilərsən, bir 2-3 sot torpaq götürüm, qurban olun. Hələ, bunun üstünə pul gəlməli. Bankrot, bankrot, onu göstərməm, qurban olun. Mən araşdıranda gördüm ki, sən çox adamla duet oxumusan. Sonra biraz da qurcaladım, araşdırdım, gördüm ki, demisən ki, mən Ədalət Şükürovla oxuduğum duetə görə çox peşmanam. Demisən? Deməmişəm. Elə söz deməmişəm, yanına boynuma nə qoysam. Qurban olun, deməsən, mən bunu sana deyərim, demişəm də. Yox, bak, qalma qal deysən, eləməmişəm. Dedim, mənə bir soruş gör, mən ondan duet oxuyuram mı? Belə deyim sən də. Belə deyim sən. Sən oxumaq istəmirsən də, belə soruşur. Oxumuşam da,
Ona da nə oxuyur? Yaxşı, onda belə sual verim. Kimlə duya toxmağa peşmansan? Denən, denən, sən ürəkli adam. Denən, arxanda durmuşam, narahat olmuyor. Heç kimlə. Peşman deyilsən, heç kimlə. Peşmanam. Başa çıxdım səni. Ay, Ayan xanım, bax, mən səni efirlərdə də görürəm ki, çox səmimi adamsan da, ürəkli adamsan. Sözün oldu, ağına qarasına baxmayıb deyirsən sözü. İndi bax, sana sual verirəm, dəqiq mənə qərəzsiz cavab ver. Bu sferada kimlə münasibətin yoxdur? Kimlə küsülüsən, incihlisən, onun məlli işini. Qulağına deyərəm. Yəni demirsən də bu sualıma cavab verin. Deyəcəm də sonra canım. Başa düşdüm. Bilirsən də qaqan bura gələn bəzi qonaqları palçıqlayır. İndi gedək orada bir dənə rubrika var. Orada şpaklovka eləyək. Eləyə bilsən sana o qədər hədiyə verəcəm. Ver rubrikanı ver qurban ol. Ver. Ayan xanım, ümumiyyətlə sənin təmirdən başın çıxır. Hə, konyosu niyə çıxmır ki? Onda sana belə bir şərait yaradıram. Bax, ora düz vursan astarı, sənə 2 ton gipper hədiyə eləyəcəm. 2 ton. Yalandır! Bax, ürəyim açılıb, qurban olum. Buyur, başla. Aha, aha, yo, bacarır, maşallah, bacarır. Buranı da elə biraz qurban olma, görsün qaradır. Buranı elə qurban olma. Çəkil, mane olsan mənim. Əla, Ayan xanım, əla, super, çox xoşuma gəldi. Ala, sana 2 ton gipper hədiyə. Bura gəlib gedənə nəsə qızlara da pul xərcləyib eləməmsən? Mən? Yox, elə şey mümkün deyil, qurban olun. Ayan xanım, indi mən sana açıq bir dənə etiraf eləyəcəm. İndi şeytandır da, adamın gəlir girir içinə. Bu, səndən qabaq, ma elə bil ki, bu direktdə zadda çox qızlar şəkil atır eləyir. Mən də indi ürəyimin təmizliyindən bəzən gedib bu qızlarla görüşürəm. Görürəm ki, həmin qızdır. Kalbimi kırdın. Bu proqramla nə qədər özünə effekt veribsə, bunu tanımaq olmur da. Oturdum parkda bir dənə şeir yazdım. İndi istəyirəm onu deyim partladaq qurban olum. Süp edirəm sən. Yox, səndən qabaq olub da, qurban olum. Onlara yazmışam. Onlara yazmışam, mən qurban olum. Məndən əvvəl olub. Ver şeiri ver, qurban olum. Ver şeiri ver. Şəklinə baxmışam feysdə xeylax. Bizi görən belə deyir ki, ancaq bir gədəyə bax, bir qıza bax. Sən deyəsən, şəkildəki döyülsən. Görüş verdin, tir-tir əsdib bu yanım. 5 saat yağışın altda dayanım. Yanımda gir Facebook'a inanım, sən öl deyən şəkildəki döyülsən. Yaxamı əlinə elə vermişəm. 100 manat maşına belə vermişəm. Təkcə gülə 70 manat vermişəm köl başına, şəkildəki döyülsən. Deyirsən ki, kökəlmişəm mən bu il. Məni biraz arıq göstərir şəkil. Ay analar, ay bacılar, bu nə arıqlamaqdır, nə kökəlməkdir. Ümumiyyətlə, şəkildəki döyülsən. Day bıraxdım bu il patxod işim mən. İmenni bəy verən atın dişin mən. Bu proqram çıxardanın lişni mən az özüm ölüm deyirəm ki, şəkildəki döyülsən. Başa düşmədin? Sən haradan bildin bugün mən gələcəm? Hamı yatqaz elədin. Hamıya da, yəni lişnisin, mənə yazmayın. Eşdirsən, yaxın çək. İndən belə, mənə direktdə yazmayın. Başa düşdün? Sən sevdamısın yoxsa... Ancaq 2-dən sonra. Ayan xanım, nə tərdir? Şeirin xoşuna gəldi. Şeirin xoşuma gəldi, danışığın xoşuma gəldi. 2-dən sonra onsuda mən yatıram da, ona görə yola verdim. Mən yatmıram. Başa düşdüm səni. Çəkin adam, nəyə qurban olun. Ayan xanım, istəyirəm bir dənə mahnı oxuyasan burada, belə ürəyimə yağ kimi yayılsın. Məni fikirləşə-fikirləşə hansı mahnı oxuya bilərsən, qurban olun. Nazımı çəkən tapıla. Tapdın da, qurban olun, tapdın. Verin, Ayanın mahnısını verin, verin mahnısını.
Acan, narahat olma de. Ama dost hansı gün de lazım, denen görüm. He, mən sizden qabaq evlenmişim, praktikam çoxdur. Uşaq ağlayır. Bəlkə köpü var? Yoxdur. Bəlkə yemeği yememişsiniz, o da dədəs kimi simişdi. Yox. Bildim, bildim. O slippers bezi lazımdı ona, bu çox optıran, ona göre ağlayır. Düş marketten al. Bo, dostum dadına çatan slippers. Bəli, bəli. Düş markete, düş. Öpürəm, öpürəm. Bundan 3-4'ünü de koyayım qırağa. Gedəndə aparmayayım. Keçək ikinci qonağımıza. Bu elə bir qonaqdır ki, hamı istəyər ki, onun kimi dostu olsun. Salam etmən, hoş geldin. Çox sağ olun. Onunla qonaqlığa gedəndə hamıdan qabaq hesabı verən. Fəvakətin bütün suallarına burada cavab verəcəksiniz. Yoxsa gedəndən sonra ağzınıza nəsə yaxşı şey gəlsə, gedib oradan zəng vurub deyəcəksiniz. Kimdənsə hardasa söhbət edirəmsə, həmin yerdə söhbətə nöqtə qoyub çıxıram. Sonradan problem olmasın deyə. Gecə saat 3-də belə zəng eləyəndə nə qulluq eləyim ay qardaş deyən. Gördüyü hər kəsə qulluq eləyib, sonra telefonda bloka atan. Verilişdən çıxandan sonra fəlakəti bloka atmayacaqsınız ki. Əslində fəlini bloka atmışdım, amma bəlkə indi çıxartdım. Sevimli müğənnimiz Elçin! Ha, mənə çağırırlar, mən getdim. Hüseynov qarşılayın! Elçin, hoş gelmişsin. Nə tərsən? Yaxsan? Hamını salamlayıram. Bütün bizi izleyenleri birilən mənə görə baxış çox olacaq. Sana kim dedi salamlayırsan? Mən sana bak icazə verdim. Elçin, açığı deyirəm, mən səni çoxdan istəyirəm burada qonaq görüm. Amma tamaşaçı da istəməlidir. Tamaşaçı da istədi deyə mən səni qonaq çağırdım. Mənə bilsən nə qədər yazdılar ki, o Elçin Şirinli qonaq çağır, qurban olsun. Bu show biznesdə ən şirin sənsən mənim. Təşəkkürürəm. Ən şirini sənsən. Mən səni çox istəyirəm. Malalıya malalıya, asta-asta, yavaş-yavaş dedir. Danış görüm nə var, nə yox, özün nə təhris eləyirsən. Hər şey çox gözəldir. Həyəcanlanma. Həqiqətən də studiya çox gözəl, aura çox gözəl, kollektiv çox gözəl. Verilişdə belə rahatçılıq olanda daha da sərbəstlik olur. Səni araşdırdım, gördüm ki... Mən araşdırmağa nə ehtiyac var ki? 26 ildir göz qabağındayam. Neçə ildir palçığa meyillisən sən? Xeyr ola, mən deyəndə niyə orada vurmurlar? Yox, sən də belə yüngül nəsə belə söz kəsməyə meyillilik tutmuşsan. Bir də sən mənim sözümü kəssən, dıdış, dıdış. Dıdış, başa düşdün yəni. Axıra kimi belə gedək. Mən nə deyirəm, deyirəm, ay can, baş üstə, qurban olum. Deməli Elçin, səni araşdırdım, gördüm ki, 3 il Sabir Mirzəyevdən muğam dərs almışsan, sonra da 2 il Teymur Əmirəxdən vokal dərs almışsan. Elə bir ondan sonra da şey mahnısını oxumusan, yalan da abi. Bu nə dəxil var, o nə keçirdi? 2001-ci ildə solo konsertim olub və o konsertdə mənim repertuarım ümumiyyətlə muğamlardan, xalq mahnılardan, bəstəkar mahnılardan ibarət olub. 2003-cü ildə konsertim olub. 2004-cü ildə, 2006-cı ildə, 2008-ci ildə. Bu məhəllədə olub, harda eləmişsən qardaş? Bu konsertlər 2003-cü ildə məşhur türk müğənnisi Çingiz Kurtoğlu'nun iki dəfə Azərbaycana qardaşını gətirib. Yox, bir dəqiqə, bir dəqiqə, qurban olub. Səndən kim soruşdu ki, Çingizi kim gətirib Bakıya? Baxsan o sualı kim verir? Bəs sən repertuardan danışırsan, illərdir bu sənətdə külünk vururam. Nə qaysan? Külünk. Külünk vurmaq lazımdır, özdə oxumaq lazımdır. Oxumaq lazımdır. Fəli, bax, mən sənə dedim axı, belə gedən yoxsa... Elçin, mənlə yola ged. Ay Elçin Hüseynov müəllim, araşdırdım, gördüm sənin mahnılarının adı, bax, biri... Düşdüm yollara, bir də gəlmə, öyrətdim, yalan da abi, sən ağlama, səndən başqa. İndi açıqı da, bu mahnılara görə səni niyə toya çağırsınlar, ay qurban olum? Əslində, bu mahnılara görə məni çox sevənlər var. Yox, bildim, yəni, onlar hüzünə əzada, toyda sənin nə işin var? Səndən başqa, get gəlmə, düşdüm yollara... Bəs mənim o boyda niyə orkestrim var? Sən onu bilirsən də, Azərbaycanın nömrə bir orkestri məndədir. Başqaları yəni heç nədə belə deyilmək. Başqaları heç nə deyəndə... Yaz, bir dəqiqə deyən, yaz yuxarı. Elçin Hüseynov deyir ki, orkestri bir dənə məndədir, başqaları heç nədir. Vur ona. Bu reyting üçün mənə lazımdır. Hə, əslində mənə də lazımdır. Arada reyting üçün sözlə dat, narahat olmayın. Buralar getmir ki. Yox, yox, narahat olma, bunu çıxardacağım. Mən biləm ki, sən uzun müddətli bu sənətdəsən. Bu cavanlardan da kimsə gəlsə, sənlə bir məsləhət alsa, ən yaxşı məsləhət verənlərdən biri sənsən. Yəni, öz işini sənətkarısan. Maşallah, tələbələrin də çoxdur, hətta. Ona görə belə bir sual vermək istəyirəm ki, ay Elçin Hüseynov müəllim, niyə toyda aş axırda gəlir, qurban olum? Aş axırda Yəni, o, hə, toy aparmaq, düzdür, düz sualdır. Yox, düz sualdır. Restoran zat işlətsən də, mən sənətkar deyim, sən restoran işində sənətkarsan, mən onu 100% deyim.
Aşın yaxında gəl, qurban olub. Azərbaycan xörəkləri dünyada tanınmış və dadlılığına görə, möhtəşəmliyinə görə birinci yerlərdə gedir də. Özü də ki, plovu. Bizdə bu nədəndirsə ən axırda verilir. Bunu əvvəldə versələr. Balıqdan, kebabdan, hər şeydən əvvəl daha da gözəl olur. Ona görə toyda çoxluca xaricdən gələn qonaqlar da olur. Onlar da görməlidir ki, bizim aşımız hansı səviyyədədir. Biraz elə bir ağza gələn danışdın. Biraz yüngül oldu hə? Nə dəxli var idi xaricdən gələnlə? Mən sana konkret sual vermişəm. Özümüz idi, elə bir içimiz oturmuşuq, qurbanım, söhbət edin. Bu indi sən restoran zadın var da. Sən Allah, bu müğənnilərdən zaddan şirini eləyənlər sənə var ki, bunu restorana menüyə salasın, sonra salasın. Həmkarlarımdan demək olar ki, çoxu ilə münasibətim çox yaxındır. Kimlə, məsəl üçün, kimlə? Mənim dostum Elçin Cəfərovla. Cəfərov, sonra? Abbas Bağırov. Rüfət Axında. Yazın, hə, yuxarı yazın ki, Elçin Hüseynov deyir ki, Abbas Bağırov mənlə dostluq eləyir ki, onu restorana toya salım. Qurban olsun. Nə lazım olan yerini götürdüm, narahat olma. Ay Elçin Hüseynov müəllim, bu restoranda toyda menyuları sən tətbiq eləyirsən? Yox, hər ənin öz işi var da, fəli. Məsələn, özü menyuya salmışsan, özü menyudan çıxardanda nə salsan onun yerinə? Menyuda ümumiyyətlə müğənni musiqisi olmağı ilk olaraq restoran aləmində, uşaqlıq evi aləmində bəlkə də mən çıxartmışam onları. Rüfət Axundov deyir, mən çıxartmışam. Rüfət deyə bilər, ona görə biz bir yerdə məsləhətləşirik. Çünki mən Rüfətdən soruşdum, dedim, Elçin özü salır özün menyuya. Özün də çıxardanda elə bir stalişni salatı əlavə eləyir ora. Bilirəm ki, sənin işin toyla bağlıdır da. Toy olmadı, fiso getdi. Bu pandemiya dövründə sən neynədin, nə qaydın? Kim neynədirsə bizdə eyni qaydada. Yığdıqları yedin, qurban olayım. Şükürlər olsun ki, elə bir çətinliyimiz olmadı. Sadəcə olaraq görəcəyimiz işlər, planlarımız qaldı. İnşallah ki, indi davam eləyirik. Yenə paşqa ilə gəlsən cibində. Paşqa nə paşqası? Eləyir, nə bir manatlıq paşqaları qoyursan belə qalın görsənsin toya girəndə. Eləyirsən onu, qurban olayım yenə. Ay Elçin, gördüm ki, bu pandemiyanın biraz düzələn vəziyyətində qaçdın çıxdın getdin Moskvada toyları partlatmağa. Nə oldu, xeyir ola qayıtdın gəldin, nə məsələdir? Azərbaycana gəlməyimə peşman deyirəm, sən verilişə gəlməyimə peşman. Pandemiya ilə bağlı Rusiyada yaşayanlar gəlib getmək problem olduğuna görə toyların əksəriyyətini ora saldılar. Onun üçün bizim müğənnilərimiz və musiqiçilərimiz tez-tez gedib gəlirlər. Bu toyda rus mahnısı da oxuyurdu. Arada elə belə. Arada. Yüngü. Bəs belə salamlayanda nə tərdi edirdin qurban olum deyəndə? Zdravstvuy, Dazmir, Privetdən, Pakadan. Orada rusların toyuna getmirəm, azərbaycanlıların. Yox da indi mən istəyirəm səni rus biznesinə də salım da qurban olum. Yox, o dərəcədə salamlaya bilmərəm. Taktika normalna da? Normalna. Как всегда. Sən bir dənə bizon yiyir, sən həyəcanlısan, mən sana başqa sual verirəm, sən başqa zaman. Mən bura anekdot danışmağa gəlmişəm. Bəs yox, mən səni nə çağırmışam, müğənni kimi çağırmışam. Yox, sən bayaqdan sənə fikir vermirəm, biraz yaman. İç qurban olum, iç bizon iç. Elə belə oğlan da öyləmi, mən dostluq eləyəndə axıra kimi eləyirəm. Gör qaqan sana nə jest eləyir. Oradan bizon gəti, qurban olum, bizon gəti. Bayaqdan bunu gözləyirəm. Gəti bizonlara bax, Elçin, Elçin, bizonlara bax, qurban olum, bizona bax. Bol deyib, bol, bizon. Bunu deyirəm, ara gülür, nə gülürsən? Nə gülür, bunu deyirəm. Ölməyəsən səni, Fəli, ölməyəsən. Sən ölməyəsən, ay, bizon. Ara aparsan. Onu apara Elçinin maşınına qoy, qurban olun. Maşına, maşına, ikisini də. Üçün qoysun bəlkə də maşına. Yox. Üç kasetdə yanında onu deyir. Hə, hə, ver orada bir dənə musiqi ver, qurban olun, ver. Sən bilirsən ki, tamaşaçılar bizim üçün nə qədər dəyərlidir. Biz bəli. Onlarsız kimik ki? Əslində sən heç kim. Necədir? Elə bil yüngül əyni oturdu. Hani quşlar açlar. Bəli. Məcbur ha, məcbur. Bəli, zarafat elədim, buranı kəsərsən. Bunu saxlayayım, məcbur. Ağız ayrıq yaxın. Bəli, qulaq az, qulaq az. Yaxın, ağız ayrıq yaxın. Bax belə, əli belə aç, belə. Qurban ol, belə. Yox, əli belə aç, qurban ol. Yox, yox, yox. Vur, palçığı vur, vur palçığı, vur. Ya arada istəyirəm ki, biraz duz atım ki, yanım daha maraqlı olsun. Açıq deyim, alınmır səndə. Bizim tamaşaçılar bizim üçün çox vacibdir. Sən məni bu gün yormusan. Sən məni bezdirmisən bu gün, ay Elçin. Tamaşaçılar sənə sual göndərib, onları verəcəm. Hamısını... Mən onu istəmirəm də, ona görə... Qaçırsan sövbə. Yəni, mən bilirəm də, sən orada özvə lazım olanı götürmüsən. Başlayıram birinci tamaşaçı sual. Bir tamaşaçımız yazır ki, Elçin müəllim uzun müddətdir ki, toy biznesinin içindədir. Restoranda mətbəxə çox girib çıxır. Mətbəxə girib çıxandan sonra Elçin müəllimin üstündən də yeməyi gəlir. Mən mətbəxə girmirəm, hər ənin öz işi var. Ətirlərdən yoxdur burada. Slippers var, qəşək, böyük razmeri də var. Gəlin də.
Əvvəllər Elçin Hüseynovu sevən bir tamaşaçımız yazır ki, mən Elçini çox sevirdim. Onu toyuma çağırmaq istəyirdim. Sonra onun sevgi yoxdur, inanmıram, yalan da abi mahnısına qulaq astım. Ondan sonra başa düşdüm ki, mən heç kimi sevmirəm. Toyumuzun da baş tutması alınmadı. Elçin müəllimə ayın 21-inə yazdırdığımız toyu təxirə saldı. Desək behi qaytarar, qurban olum. Sevgi var, niyə də yoxdur? Sadəcə ama yalan danışırsan sən. Yox, yox. Yalan da abi. Sevgi yoxdur, inanmıram, yalandır abi. Abiyə girəylənirsən də, yani orada müəyyən vaxt var ki, orada həmin vaxtdır. Sonra sevgi də var, istək də var, öyrənmək də var. Sən belə yüngül meyillik tutmuşam, ne söhbətdən belə çaynara, eybi yox. Bek qayıtmır axı, sən niyə məni məcbur edirsən? Yox, qurban olum, bu tamaşaçıdır, beyni xarabdır. Buna cavab verməsən, sonra yazır orada. Bek qayıtmır, bek mənə verilmir axı. 16 nəfər orkestrdə musiqisi var. 1000 manat beh verilir, onların arasında carmaq-carmaq bölümdür. Sən elə 1000 manata getmirsən, nə tər beh verilir 1000 manata? Qaldırmışsan 1100 eləmişsən. Ay səli. Daha qurban olaram. Bir tamaşaçımız da yazır ki, Elçin Hüseynov da Bakıda olan marka dükanlara gedib, primerka eləmək adı ilə razmeri götürüb, sonra eyni paltarı ucuz olan yerdə Türkiyədə zakaz verir. Sən canı bizim denən, bunu elə belə vermir tamaşaçı. Eləyirsən qurban olur. Bir dəfə olub. Deməli, bir marka var, Türkiyədən gəlir. Oradan bax, bu adı Saroçka yoxdur ondan. Mən də qardaşım oğlu dedi. Dedi ki, ged orada bax, razmeri götür, şəklini çək, həmin köynəyi zakaz verək gəlsin. Mən bir dəfə eləmişəm onu. Ondan sonra da geldi. Ama genelmişsin de onu geliyor. Yok, geldi köyüne aynım olmadı, ondan sonra da eylemedim. Tamaşaçılarımızdan biri yazır ki, Elçin müəllim gildə də işıq sönəndə çıxıb baxır ki, görsün qonşularda keçib yayıb. Onu kim eləmiş, canım eləyir. Yoxdur, denən eləyirəm, qurumam, nə gülürsən, burada gülməli sual verirəm. Ona görə ki, sən mənim məcbur edirsən ki, kimisə mən güdməliyəm. Yox, hey, başa düşmən, bura TikTok'dur, bura nədir tutuzdurmaq istəyirsən. Yox, sən, altına da musiqi qoy. Aç, altına musiqi qoy. Bir dənə təzdən denən onu, biz qonşuya baxmırıq. Sən can denən. Fəli, sən yenə başladın. Yaxından çək. Mən sana sual verəcəm ki, qonşuya baxırsan, sən biz qonşuya baxanlardan deyil. Sən öz pulunu partlayacaq TikTok'dan. Ay Elçin Hüseynov müəllim, siz qonşunun işığına baxırsınız, yoxsa baxmırsınız? Biz qonşuya baxanlardan deyirik bura. Vay delikanlı gönlüm, vay. Partlattı, partlattı. Həmişə müğənnilik həvəsində olan Reska əlinə mikrofon düşən bir tamaşaçımız yazır ki, raz-raz, bir-bir. Ağzayrı, kimə göndərsən? Bunu sualdır bu. Ağzaya gələn göndərsən. Ay Elçin, doğrudan sən deyilirsən bu raz-raz, bir-bir soyda. Mən mikrofonu götürən kimi başlayırım oxumağa. Doğrudan deyirsən? Bəli. Çox çətin adamsan, biləsən. Ay Elçin Hüseynov müəllim, özün də yüngül belə palçığa meyilliyim var deyə, sənə giperdən bir ton şpaklovka verəcəm. Gedərsən özün... İndi gəl, mən sənə bir söz deyim. Bir xeyriyyə işi var, orada bir yer tikirik. Bunu buradan da ora göndərəcəm. Doğrudan. Belədirsə, fəlakət. Kiper şirkətindən 5 ton. 5 ton həmin bəli, xeyriyə məqsədi ilə. Kiper şirkəti, Fortis, xeyriyə məqsədi ilə. Öpürəm hamınızı, buradan salamlayıram. Ay Elçin, bir rubrika fikirləşmişəm də. İstəyirdim bu rubrikanı deyəyim ki, bu verilişdən sonra sənin toyların çoxalsın, partladasan. Amma indi rubrikanı fikirləşmişəm, qurban olum. Bilmirəm sənin toyların çoxalacaq, yoxsa azalacaq. Onu da axırda bilərik. Bax, elə bir sənə sual verəcəm. 2 dənə də variant verəcəm. 3 saniyə də vaxtım var. İkisindən birini seçməlisən, qurban olum. Hazırsan, başlayaq. Aha. Getdik. İllərini verdiyin, peşəkarı olduğun, sənətdən getmək istəsən, restoranı satarsan yoxsa arendiyə verərsən? Hələ ki arendiyə. Arendiyə verərsən. Sənətdə Yusif Mustafayevin daydaylığı şotuna qabağa getmirsən, yoxsa restoranın olduğuna görə? Öz şotuna. Yox, elə cavab yoxdur. Sən onu yaz. Deyirəm, yoxdur da qurban. Sən yaz. Əl qalxıb, ayırçı. Bəli, əli salacağın onu yaz. Çıxdım. Öz restoranında özünü menüyə salanda menyunun qiyməti düşür, yoxsa deyirlər ki, özünü çıxart, məşhur müğənni sal. Məncə qiymət düşər, özün bilərsən. Əslində deyirlər ki, menüdə olan müğənniləridir. Yəni sən olmadan, başa düşdüm. Toyda şabaş az gələndə muzikantların pulunu kəsirsən, yoxsa bəy tərifini 2 dəfə eləyirsən? Bəy tərifini 2 dəfə. Yemək opşi gələndə birinci öz qabağına budu çəkirsən, yoxsa opşi tarelkanı qabağına qoyursan? Mən toyda yemək yemirəm. Hə, suallarıma cavab ver. Düzgün de, deyil axı, mən nətən... Yox, ikisindən birinə cavab ver. Elçin, əl qalxdı yenə. Olmayan şey, olmayan şey deyə bilmərəm. Qastrola gedəndə niyə heç kim səninlə bir otaqda qalmaq istəmir? Qorxulu zarafatlar edirsən, yata bilmirlər, yoxsa yatanda xoruldayırsan? Hər ikisi. Qorxulu zarafat, yaxşı. Bir gün sənətdən küsüb getsən, Şamaxı yolundan gedərsən, yoxsa Ələt yolu ilə? Ələt yolu gedir Cəllabada. Kiminsə qəfil məşhurlaşdığını görəndə, orada burada dalınca danışırsan, yoxsa xısın-xısın ağlayırsan? Ümumiyyətlə, mən kimsə qabağa getsə, 3 saniyən qurtardı, qurban olum, 3 saniyə. Düzgün deyil axı o üçün. Sıldayırsan, yoxsa dalınca danışırsan? Pas. Pas yoxdur, elə şey yoxdur, qurban olum. Mən pas. Əbro başqa verir.
Çox başa düşdüm. Elçin deyən kimi ilk ağla Elçin Cəfərov gəlir yoxsa Abbas Bağırov? Elçin gəlir. Cəfərov? Deyir Elçin. Hamı məni tanıyır da. Sən niyə mənim suallarıma düzgün cavab vermirsən? Sənə deyirəm ki, cavabları düzgün yazmamısan. Ay kişi, mənim cavablarım belədir. Başa düşdün? Elçin, Elçin deyəndə məni tanıyırlar. Elçin Hüseynov. Eyb yox. Ay Elçin, qurban oğlum, sənə başqa hədiyyəm də var. Sənin xətrini çox istəyirəm deyin, sənin üstə çox getmədi. Amma qonaqlarım var ki burada. Özlərin yaxşı aparmır. Başlayan kimi onları çıtdırıram. Ona görə də özümə bir sponsor götürmüşəm, Lord tumları. Əla tumlardır. Bunu da verəcəm sənə. Ged evdə otur, mənim verişimə baxa-baxa çıtdırarsan. Yaxşı? Gətir oradan. Lord tumların gətir qurban oğlum, gətir. Gör nələr var burada Elçin, nələr var burada. Buna bax, buna bax. Gör kim eləyirsən amını qurban oğlum. Buna bax. Yox, yox, belə şeylər yox. Gör də, gör. Bilmirsən nə qədrimi. Super, super. Apararsan evdə. Hədiyyə belə olar da. Çox sağ ol, bugün qonağım oldu. Doğrudan ürəyim açıldı səni burada görməkdən. Çox xoş oldu mənim üçün sənin verilişində olmaq. Ay Elçin, sən o mahnıda deyirsən ki, sevgi yoxdur, inanmıram, yalandı abi. Mən də inanmıram ki, sənin kimi gözəl ürəkli bu show biznesdə adam çoxdur. İnanmıram abi, vur ora qurban ol. Bəli, bax belədir də. Sənə qurban ol. Görsən pişik balasın nə qərirdi, o yenə yadından çıxdı qurban ol. Əşi nəsə biz görürük. Əşi nəsə sən məni başa düşdün də qurban. Pişik deyən kimi başa düşdün də qurban ol. Pişik göydə. Sənə qurban olaram. Çak, çak, çak. Çox sağ ol, Elçin. Deməli, bu gün də gəldi bu verilişin axırına çıxdıq. Atalar burada yaxşı deyib. Adam var ki, adamların naxışıdır. Adam var ki, adamların naxışıdır. Bir gecəniz xeyirə qalsın.